Azərbaycan Sığortaçılar Assosiasiyası İctimai Birliyinin icraçı direktoru Elman Mirsalayev Azərsun Sənaye Parkında baş vermiş yangınla bağlı sığorta ödənişlərinin həyata keçirilməsi ilə əlaqədar jurnalistlərə açıqlama verib. İcraçı direktor vurğulayıb ki, yangınla bağlı dəymiş ziyan ödəniləcək. Bu yangın daşınmaz əmlakın icbari sığorta növü üzrə, daşınmaz əmlakın istismarı ilə bağlı mülki məsuliyyət icbari sığorta növü üzrə və daşınar əmlakın yangın və digər risklərə qarşı könüllü sığorta növü üzrə sığorta hadisəsi tanılır və sığorta şirkət tərəfindən tənzimləmə işləri apardıqdan sonra, yəni qiymətləndirilmə aparıldıqdan sonra deməli bu yangın baş vermiş parkın parkına dəyən zərərin ödənişi sığortalanmış sığorta şirkətləri tərəfindən qarşılanacaq. Qeyd edək ki, hadisə ötən gün axşam saatlarında baş verib. Alov təxminən 5000 kvadrat metr sahəni əhatə edib. Fövqəladə Hallar Nazirliyinin gördüyü tədbirlər nəticəsində sahənin 4000 kvadrat metrlik hissəsində yangın söndürülüb.